Yəni burada qarşısına insan çıxır, orada onun yəni tormuz verib dayanmağı mümkün deyil o sürətdə. Qazı avtopilota qoyarsan, sonra deyəsən ki, mən əlimi çəkirəm, sən düz get, mən bundan burada qunuslaşacağam da, yəni bu nəzərində belə şey olur. Belə bir ağır motosikletin oradan hündürdən tullanıb yerə dəyməsi və aşmadan davam etməsi %1 ehtimal var. Bir motosikleti bu vəziyyətdə belə çırpanmazsan başqa bir motosikletə. Tələbələr bəzən stilen muxtarını düzgün istifadə eləmir, qaza çox verir, qabağa qalxır, altından çıxır. Adama bax, adama nə aydın. Bu belə uçan adam sürərdi o motosikleti. Adam uça bilir. Salam, Spektata xoş gəlmisiniz. Bugünkü qonaqlarımız Motobaka Akademiyanın qurucuları Mərdan bəy və Qargeyimli adam adı ilə tanınan Mir Fariz bəydir. Salam Mir Fariz bəy. Salam, xoş gördük. Təşəkkür edirəm sizin bu dəvətiniz üçün. Salam, çox sağ olun. Dəvətiniz üçün təşəkkür edirəm. Bugün sizin işinizlə bağlı olaraq filmlərdən moto səhnələri hazırlamışıq. Burada nəyin səhv, nəyin düzgün olduğu və əyləncə tərəfləri ilə bir yerdə bizə doğruları çatdırmağınızı istəyirik. Burada baltalayacağıq da bu günündə. Necə istəyirsiniz? Etdik. Okey. Hər şey sizin gözünüzdə. Əla. Bu filmə baxmışam, çox maraqlı filmdir. İstanbulda keçir bu səhnə. Motosikletin təyinatı uyğundur təbii ki. Bunlar cross və adventure motosikletləri hündür yerdən tullanmaq üçün, yüksək yerlərdə, yəni maneə olan yerlərdə sürmək üçündür. Gedişatda bəzi yerlər var ki, onlar həqiqətən ola bilər. Biraz James Bond biraz qollarını sıxır. Biz indi təlimçi tərəfindən baxırıq, biraz da fikirlərimiz cəmaata biraz absurd gələ bilər. Amma bundan əksəri qrafikadır da, yəni o qədər real deyil. Bu mümkün olar, amma necə mümkün olar? Təbii ki, geyim olmalıdır, qoruyucu geyimlər, qoruyucu kask olmalıdır, əlcək olmalıdır. Çünki o şüşəni kəsib tullanmağı elə mümkün olacaq bir şey deyil. Mütləq ki, bədəndə xəsarət olar, şüşə pəncərə kəsər bizi. Bu şüşədən belə kaskasız, maskasız canın yediyim ölümsüzdür da bunlar. Cızıq belə düşmədi. Qəşəng, qaqam skuterla pizza daşıyır. Eləmə mümkündür. Yəni bu skuterla o qədər də şey deyil də, belə absurd deyil. Bir də bu indi filmlərdə çəkiliş elə bir dənə formatda çəkirlər ki, elə bilirsən ki, bu burada çox sürətli gedir. Əslində elə bir sürət yoxdur orada. Skuterdir, adam normal sürür. Iskranın çıxmağı da normaldır. Mopeddir də, altında dəmiri var, sürtülür. Necə? Hoppa, qəşəng. Kameraman az qardı mopedə dəysin. Burada həmçinin mopedin bir reklamı gedir. Bu kuryerlər alsın, istifadə etsinlər, sürətli bir şeydir göstərilir, amma bu qədər sürəti yığmır. Bunlar maksimum 60-70 sürətə qədər sürətdə yığılır. Amma hal-hazırda istifadə etdiyi bütün trüklər, ayağını açmağı, yerə fikir versiniz, bunlarda ortada noşkalar var. Bir var yan noşka, bir var orta noşka. Orta noşka motosiklet qalxır, üzərində hər hansı bir remont işi görə bilərsə və ya da moped. Bəzi mopedlərdə, motosikletlərdə var, bəzilərində yoxdur. O yerə sürtən hissəsi həmən o noşka hissələrdir. Bu normaldır, yəni bu videoda olan. Sonda da saxlayır, ona bizi stop edir, fırlanır, düşür. Orada normal bir trükdür. Stansiyalar, villi edə bilən bu baykerlər bunları bacarırlar. Çox sevdiyim filmlərdən və filmdə istifadə olunan BMW S1000RR, arxamızda da məşhur çəpgöz, hal-hazırda bizim salonumuzdadır. Tom Cruise bilsən də, əmoğludur da. Mən öyrətmişəm də ona motosikletlə, belə təzə başlayırdım, Mərdanla mən tələbəm oldu. Özü kaskadyordan istifadə eləmir, özü o hərəkətləri edir. Burada bu motosikletlər yarış təyinatı üzrə olan motosikletlərdir. Yəni biz buna racing deyirik. Özümüz də bunun təlimlərini keçirik. Dizliyin olmadan dizi bir yerə qoymazsan da, vanvıllıq eləmir. Tom Cruise-san da, bir araşdır bunu. Tom Cruise burada dizini açır, yerə elə bir dəyəcək momentdə qaldırır. Bu hərəkəti dizi açıb yerə qoyub dönmə hərəkətləri təbii ki, realdır, amma dizlisi mümkün deyil. Yəni mütləq xüsusi tulumlar, geyimlər olmalıdır, qoruyucu dizliyimiz olmalıdır bu hissələrdə. Qoruyucu dirsəkliklər. Amma pozisiyası düzdür, yəni bizim öyrətdiyimiz yarış pozisiyasıdır. Məsələn, amma bu bir motosikleti bu vəziyyətdə belə çırpanmazsan başqa bir motosikletə döngənin üçün. Fikir versəz burada Tom Cruise kaskdan istifadə etmir.
Belə bir şey mümkün olar sürmək açqı ilə, amma o sürətdə çönüb arxaya baxır. Təbii ki, o gözdəki eynək o küləkdə atacaq. Belə bir şey də var. Və yaxud da ola bilər ki, eynəyi arxadan bağlayıb. Nisbətən pozisiyası düzdür. Yəni bu hiss olunur ki, mütləq ki, bu yarış təlimini keçiblər bu adamı, bu bilir. Amma da indi onu vurub başlatmaq, bunu vurub başlatmaq. Bu filmlərdə fantastika var, amma bu fantastikanı elə çəkirlər ki, bir reala oxşar bir şey olur. Yəni, burada qarşısına insan çıxır, orada onun yəni tormuz verib dayanmağı mümkün deyil o sürətdə. Qəşəng yıxılmağı da düzdür. Çünki orada o yıxılmada mən sizə inandırım ki, real həyatda da eləyəcəyim başqa bir şey yoxdur. Döngənin içində sənin qabağa bir o sürətə bir maneə çıxdısa yıxılmaz. İşin içində də həmən yolda da döngə var, pavorot var. Mümkün deyil saxlamağı o sürətdə. Təbii ki, döngəyə çatmamışdan qabaq sürət azalmalıdır. Öncəliklə düz vəziyyətdə qabaq tormuz istifadə olunmalıdır. Döngədə arxa tormuz. Yıxılma səhnəsində normalda o cür düşəcək. Amma orada görürsüz o qədər zədəli almır. Mütləq ki, zədə almalıdır. Təbii ki, yenə də filmdir. Bu filmə də baxmışam, çox sevdiyim filmlərdən biridir. Burada tullanma səhnəsidir. Bu yarışlar, bu motosikletdən tullanma, cross motosikletdən əsas edirlər. O neçə turun üstündən keçir. Bəlkə də rekord. Belə bir şey var. Var, Yəni. belə bir şey var. Onsuz da real həyat. Amerikalılar başa sevir belə şeylər. Burada sadəcə məsafə çox uzundur və orada diqqət etsəz, sürüb gəldiyi, tullandığı yer də çox az məsafədir. Of. Motosikletin yerə düşməyi, o yıxılma səhnəsi normaldır. Burada vizorun səhv eləmirəmsə sındığını göstərir. Bu yəni hələm o sınan bir material olunmur. Yəni məsələn gəldi külək üstə dəydi, amma sonra kadrda baxırıq ki, bunun kimisə çəkib uzadıb yer, amma heç kim yox. Və kaskı başından çıxardılar ani bir məqamda. Bu olmamalıdır. Birbaşa kask ilə çatmazlar da. Məsəl üçün onun boynu sına bilər. Birbaşa adam da belədir, yığılır, çıxardır kaska. Motosikletin və kaskın üzərində belə bir şey yazılır. Ambulans gəlmədən və yaxud da doktor gəlmədən kaskı çıxartmayın. Bunlar moto işində professionaldırlar, indi kinoda. Mütləq ambulans gəlməlidir, onu səliqəli boynluq taxmalıdırlar. Onlar da hadisədir. Heç kim sığortalamayıb. Sən mükəmməl sürə bilərsən, kimsə gəlib toxuna bilər. Kaskı birbaşa ilə çəkib çıxartmağı zədəli olmasa belə, tutaq ki, bir insan yıxılıb zədəli deyil. Amma o kaskın çıxartma qaydası var. Yəni bu cür dartılmır kask başdan. Necə taxılma qaydası elə də çıxardılmalı. O risklidir. Yəni düzgün deyil. Hətta adamın fikir versəz komandasıdır. Yəni orada məşqçilər falan gəlir. Onlar işi bilməlidir. Yəni işi bilməlisən də sən gəlib o da həmin dəqiqə çıxarda bilmirsən. Motosikletçi qəzaya düşəndə buradan səslənək hamıya. Heç vaxt gedib birbaşa nəsə kaskına, nəsə əl vurmaq olmaz. Sağ ol. Adama bax, rahatsız ol, asıqı taxır. Elə də atmaq olar onu, bədbəxt boynun... Arnold Schwarzenegger'dən səhv tutacağım heç ağlıma gəlməz. Ədi, yaxşı da, klassik motosikletin sən canır. Harley Davidson Fat Boy markasıdır. Belə bir ağır motosikletin oradan hündürdən tullanıb yerə dəyməsi və aşmadan davam etməsi %1 ehtimal var. Çünki bu motosikletlər təyinatı düz asfalt üçün getmək və yerə yaxın məsafə olduğuna görə təbii ki, adından bəlli fantastikadırsa normaldır. Adama deyirlər ki, Terminator realdır, bunu bir də motosiklet sürməyi absurddur da. Bu Ducati markasıdır. Səhv eləmirəmsə 996-94 bu köhnə markadır. Yəni bir yarış motosikleti ilə ucadan elə düşənməzsən. Çünki altı aşağıdır deyə, sən düşən kimi onun altı dəyər, karter, yağ yığılan karter ona orada olur. Düşən kimi karter dəyər patlamalıdır əslində. Kinoda da motosikletdə belə istifadə etməkləri düz deyil də. Normaldır bu qayda, maşın arası manevr etmək falan. Bunlar hamısı normal ola biləcək bir şeydir. Hətta yolun əksinə getsə belə bu manevri etməyi normal haldır. Dünyanın bəzi ölkələrində ümumiyyətlə kask taxma məcburiyyəti yoxdur. Məsələn, bəzi ölkələr var, məsələn, Amerikanın müəyyən ştatları var ki, hava o qədər isti olur ki, orada kaskdan istifadə olunmur. Amma məsəl üçün eynək məcburidir. Çünki külək
Gözünü yaşardıraq, qabaq görə bilmir. Çox gözəl idarə edir. Arxasından pasajir olmasına baxmayaraq, ya bu normaldır. Bunlar biz deyirik yolsuzluq maskı, cross, enduro demir, cross masketdir. O bildiğin grafikaydı, o grafikaydı, o bir dalın qaldırıb aradan keçməyə grafikaydı. Oradan onun masketin olması demək. Yəni o cür bir insan masketdə o sürətdə yıxılıb ayağa qalxa bilməz, kaskası zaten mümkün. Ekipmanla biz elə yıxılanda eləyəndə qolumuz, ayağımız sınır. Bu kaskasız ekipmansız elə şey olur. Masketin arxasını qaldırmağı o normaldır, yəni qaldıra bilər. O cür ona dediyim kimi stop eləyir, qaldırır, qaldırıb adama da vura bilərsən elə. Adama bax, adama nə aydın var sən. Bu belə uçan adam sürərdi o masketə. Adam uça bilir. Burada fikir versin maşına dayanır, sonra qabağını qaldırır, oturur maşının üstünə və maşının üstünə çıxır. Bu normal. Yəni bu masketin təyinatı onun üçündür. Yəni bütün maneələri dəf etmək üçün. Bax 2 saatda adam drift edir, təkər 0 təkər. Arxa təkərə bax 0 təkər, təzə bax eləmiş təkər. Burada qabağını qaldırdı, buraxdı. Bu hadisələr bizdə təlimlərdə olur. Tələbələr bəzən disiplin muxtarını düzgün istifadə eləmir. Qaza çox verir, qabağa qalxır, altından çıxır. Bu normal hallar. Bu filmə də baxmışam. John Wick bütün seriyasinə baxmışam. Motosikletlər meyli 09-dur hamısı. Rəngləri eyni seçiblər, biraz da custom olunub. Bu filmin mən pərdə arxasına da baxmışam. Bu aktyoru çox sevdiyim üçün özü də motosikleti çox sevir. Motosiklet markası var. Yəni sırf özünə aid motosiklet markası var, istehsal olunur. Belə bir şey var da, məsələn 3-dən 4 dənə motosiklet gedir. Bunlar sağ əlini buraxa bilməz. Çünki sağda sən qaz verirsən ki, sən ondan bərabər şeydir. Mən bundan döyüşürəm belə, burada bu sağ əli saxlamalıyım. Özün nə edir? Məsələn gedir, amma bundan eyni sürətdə gedir. Hamı əlini buraxıb motosikletdə o sürətlə gedir. Bu motosikletə kimsə qaz verməlidir da, bu getsin. Bu əlini qazdan çəkdin desən. Necə gedir bu motosiklet? Avtopilot da yox. Avtopilot bax olsa belə, mümkün deyil necə orada gedirsən qılınc adam öldürməyə, qoyursan avtopilot. O deyir otomatik qapı ilə savaşa mı gidilir? O söhbətdir var məncə. Qazı avtopilota qoyarsan, sonra deyəsən ki, mən əlimi çəkirəm, sən düz get, mən bundan burada qulunçlaşacağam da, yəni bu nəzərində belə şey olur. Tamam edək. Yəni bu qədər pul qoyursunuz, biraz adam o sürətdə qılıncı atır bu motosikletdən olmaz ki, o da göydə tutur da yəni. Ya bu bilsən nə deməkdir? Bunlar 100 ildir bu işlə məşğuldurlar. Bunlar yəni adam olur. Amma şeyin John Wick'in özü sağ əlini buraxmır qazdan. Pastanı sağ əl. Çünki rejissor elə bil onu vermək istəyir ancaq şeydə, planda. Sağ əlini buraxmır. Bu necə ola bilər? Qabağa qaldırma hərəkətidir. Yəni motosikletin qabağı stand wheel hərəkəti. Bu mümkündür. Qaldırdın, qazı çox versən, arxa tonumuzu istifadə edib düşməlidir bu qabağa. Çox versə ya qazı qaytarsan düşür yerə və yaxud da arxa tormozdan istifadə olunur, qabağı düşür yerə. Çox qaldırdın, bunu edə bilmədinsə, unutdunsa, qazı çox verirsə bu arxaya aşa bilər. Amma gedən bir motosikletin arxa təkərinə qılıncı hər hansı bir maneəni salıb bunun qabağa qalxıb arxaya aşmaq, arxaya getmək bu mümkünsüzdür. Yenə Tom Cruise, yenə. Tom Cruise Kawasaki H2-dir, Farası adı var. Dünyanın ən sürətli motosikletlərindən biridir. Yəni demək olar birincisidir. H2R sonra H2. Gülür F16 ilə adam F16 ilə yarışı gülür. Nə oldu ki? Gülməyinə baxdım mən bunu. Bizim də yəni qürurumuz olan Kənan Sofuoğlu təbii ki Türk millətinin uğuru, Türk millətinə olan bir pilotun, biz motosikletçilər pilot deyirik. Yarışda istifadə pilot deyirlər. Onların uğuru bizim də uğurumuzdur. Onun iki məşhur videosu var. Bir Boğaz körpüsündə Kawasaki H2R 400 sürəti vurur. Onun digər videosu da var. O sürətli maşınlar Kawasaki H2R və F16.
Təbii ki, iPhone 6 daha qalxdıqdan sonra daha sürətlənəcək. Heç bir model yoxdur, maşın və yaxud da motosiklet yoxdur ki, onu sürətlə çatsın. Orada hətta 800 minlərə qədər qalxırlar. Amma yerdən götürmə sürətində hamısını keçir. Bu normaldır, yəni olacaq bir şeydir, yəni realdır. Kinolardan reallığa biraz fərqlidir. Çalışaq ki, reallıqda belə kinolara baxıb, video roliklərə baxıb qaza gəlmir. Bizdə əksər problem odur da. Baxırlar hansısa videoya, baxırlar görürlər müəyyən bir trük eləyir kimsə. Amma heç kim hesaba qatmır ki, bu adam 10 ildir bəlkə də bunu eləyib, öyrəndikdən sonra o videonu çəkir. O öyrənənə qədər ki, yıxılmaqları, qolu sınmaqlarını çəkib göstərmir. Ona görə birmənalı şəkildə bu işə professional yanaşmaq lazımdır. Bu motosikl gözəl olduğu qədər də biraz riskli nəqliyyatdır da. Mən həmişə bütün müsahibələrdə hər yerdə deyirəm ki, mütləq şəkildə normal təlim, öyrən, professional müəyyən bir il təcrübə qazan, xüsusi qoruyucu geyimlərin keyfiyyətli seçilsin, ağlı başında hərəkət etmək lazımdır. Yəni bu adam kinodur da, orada indi hər yerdən trosla, iplə bağlayırlar. Biz indi görmürük, o yıxılanda düşür yumuşaq döşəyin üstünə. İndi hər şey orada hesablanmış bir şeydir. Amma sənin bir şansın var da, elə bir sən orada səhv eləyəndə asfaltı öpürsən, ondan sonra da o qaqam kimi gəlirlər, kaskanı belə başından laf çıxadırlar, baxırlar boynun sındı. Motosiklet sevərlərə, motosiklet sürməyə başlamaq istəyənlərə məsləhətiniz nə olar? Moto Baku Akademiyini seçin. Qaracımdadan videolarını izləyin. Məsləhətim olar ki, ağılla, ancaq ağılla. Yəni bu iş şeyi sevmir. Dəliliyi sevmir. Tələsmək lazım deyil. Hər şeyi vaxtı-vaxtında. Birinci, yenə də deyim, təlim, sonra geyim, sonra motosikl, sonra da biraz təcrübə yığmaq üçün səbirlə motosikl sürmək lazımdır. Səbirli olmaq lazımdır. Hansısa videoya baxsan, desən, bunu eləyir, mən də eləyərəm bunu. Motosikletə başlamaq istəyən və ya motosiklet hal-hazırda sürən, sevənlərə məsləhətim nədir? Bu işdə heç vaxt, necə deyim, riskə getməyəcək qədər istifadə etsinlər, sevsinlər. Belə alsınlar, sürsünlər, keyf eləsinlər, dadını çıxarsınlar. Motosiklet sürmək kimi gözəl, ləzzətli yer üzündə başqa nə var? Keyf eləsinlər. Hər kəsə bol qazlamalar, gözəl sürüşlər diləyirəm. Ən əsası ehtiyatlı olsunlar. Çox sağ olun Mərdan müəllim, təşəkkür edirəm. Növbəti videolarda inşallah görüşmək üzrə. Sağ olun, maraqlı idi konseptimiz. Əziyyət çəkdik, gözəl oldu.